Bu ev kimindi? Hündürden de anlaşıldı. Ev kimindi? Ev Gülhan'ın adına gelmişti, uşaqlar üçün. Ah. Müşfik kişi, zähmet olmasa mikrofon götürür. Ali. Tam vicdanla mənə de. Ki sizin vicdanınıza inanıram, çünkü siz əsl atasınız. Siz övladınızla küçələrdə həyat mücadiləsi verən əsl atasınız. Ki uşağını atan, alimentdən qaçanlar sizin kimi ataya baxıb utanıb yerə girsinlər. Çok sağ olun. Ev kimindir? Ev mənimdir. Teşekkür ederim. Qəribulla. Bəli. Ev kimindir? Kismet. Yazık. Ay Qəribulla. Sen de net. Sen bir döyüşçüsən Qəribulla. Net denen kimindir? Mənim. Almışlar. Ceyhun. Mikrofonu Ceyhun'a verin. Bəli. Ev kimindir? Ev o kim hak edirsə. Bugün her şey həll olunacaq əziz tamaşaçılar. Bugün bu evin taleyi həll olunacaq. Siz nə deyirdiniz xanım? Çox xoşuma gəldi sizin fikriniz. Mən istəyirdim Gülxanım uşaqlarını verirsin. Gülxanımın uşaqlarını. Bəli. Uşaqlar küçüdə qalmasın. Deyirəm də, günü gündən Gülxanımın dəstəsi arta-arta gedir. Nigar, mikrofonu götür Bayram. Niyə elə hamı Gülxanımın üstünə gəlir? Gülxanımı kim, burada kim tərəfinə tutub ki? Bütün... Bir dəfə Gülxanımın tərəfi tutmuşsan Gülxanımın tərəfini. Bütün ekspertlər... Hər kəs Gülxanımın üstünə gəlir, hər kəs. Birincisi nə? Gülxanım sizin əlvizdən qaçdı gitdi buradan. Dünən siz sizə Gülxanımı qaçıran, başqa kimsə deyil. Saxlayırdılar. Gülxanım qaçıb getməyib da, xanım, gözləyir. Siz sizə o qədər üstünə gedirsiniz ki, Gülxanımın... Gülxanım qaçıb gedir. Siz o qədər üstünə gedirsiniz ki... Axtarırıq Gülxanımı. Gülxanım deyirsiniz ki, Gülxanım çəkilsin kənara. Ad nədir bu? Evi bunlara verək. Niyə evi onlara versin ki? Gülxanımla çocuklar harada qalacaq? Sokakta qalacaq? Yoxda siz evinizə götürüb saxlayacaqsınız Gülxanımı? Aa, Allah uzaq eləsin Gülxanımı. O zaman niyə düşmüşsünüz ortaya deyirsiniz ki Gülxanıma düşməsin? Evdir Gülxanıma. Qoy elə Gülxanıma düşsün, razı uşaqların da yanına baxsın da. Yaxşı, onda bir dəqiqə özür istəyirəm. Sən denən görün, mənim sualıma cavab ver görüm. Hə. Gülxanımın uşaqları uşaqdır. Evet. Bizim uşaqlarımız 11 mək kuklasıdır. Yox, sizin uşaqlarımız da uşaqdırsa. Gülxanımın anazından... Bugün nə qədər nərdəydin sən? Uşaqla bir dəqiqə özür istəyirəm. Gülxanımın anazından anası var. Allah hamısının canını sağ eləsin. Evi var, eşiyi var. Saxlayacaq. Mənim evim var. Və bizim nəyimiz var? Tamam. Mən tanıyırsınız. Sən git çalış. Görsünə deyirəm. Uşağın evdə qalsın. Sən git özün də kəndin çalış. Mənim tanıyırsınız ki. Gülxanım niyə çalışmır onda? Gülxanımın uşaqlarının anası da var, atası o da çalışır. Gülxanımın da anası baxacaq uşaqlarına. Gülxanım da çalışacaq, uşağına baxacaq. Tamam. Gülxanım çalışacaq. Gülxanım ev kirası ödəsin tək başına, yoxsa uşaqlarına baxsın, nasıl etsin? Sən niyə hər şeydə qıraqdan qarışsan, hər söhbətə qarışsan? Niyə qarışmıyor? Yəni qadının tarafını tutma. Gör nə deyirəm? Bir qadının tarafını tutma. Ara bayramın içində qarışsın. Sizin gibi bir qadının üçün yolu düşünməyə çalışırsınız, başqa bir şey deyil. Gülxanımın içində qarışsın, indi ev söhbətinə qarışsan. Bəlkə sənin də gözün var evdə. Bəyəm heç gözüm yoxdur, Gülxanım istəsin, mən görürüm. Niyə qarışdım, onda sakit otur. Gülxanım istəsin, mən onun evimdə götürüm, baxmaram. Mənim evimdə bana ihtiyacım yoxdur. Gülxanım nə vəd eləyib sizə? Gülxanım nə səbəb eləyib sizə? Yox, Gülxanım bana heç bir şey səbəb etməyib. Niyə bana bir şey etsin ki? Gülxanım, elə bir şəbəkə... Yox, məsələyə qarışmağına xanımın haqqı var, desin sözü. Əlbəttə ki, tamaşaçıdır. Biz deyiksə ki, tamaşaçı rəyi, tamaşaçının rəyi çox əhəmiyyətlidir. Bəli, rəyini bildirsin. Bugün çünki son qərar veriləcəkdir. Haqqı var, amma Gülxanım bir şəbəkə qurub, Gülxanıma hamı xəbər ötürür, Gülxanıma hamı... Ey Nurə, ey Nurə, Gülxanımla dava eləyən ey Nurə... İndi birləşir. Əlbəttə. Aman Allahım, Gülxanımın başına nələr gəlib dünən... Biraz sonra biləcəksiniz, qısa bir aradan sonra.